Axırda bunu deyim, alimlərdən biri dedi, Kərbəladaydım, iki cümlədə sözüm. Deyir, gördüm bir cavan oğlan yapışıb, münacatın gözəlliyinə bax. Yapışıb zərihdən ağlaya-ağlaya deyir ki, ağa dəyməz mənə görə. Elə bunu deyib ağlayır, dəyməz mənə görə. Mənim dəyərsiz canıma görə, sənin dəyərsiz canıva, dəyərli canıva, sənin qiymətli canıva o qədər ox, nizə dəydi, dəyməzdi mənə görə. Mən layiq deyildim, mənə görə bu qədər bəlanı qəbul elədim. Doğrudan da adam deyir ki, ya Abdullah, dəyməz mənə görə. Dəyməz mənə görə, hər il mən Ramazan ayında eyni günahlardan tövbə eləyirəm, dəyməzdi mənə görə. Dəyməzdi, bu qədər, amma sən bilirsən də, sən deyirsənsə dəyər, deməli dəyər, amma mən özümə baxıram, deyirəm ki, məndə o ləyaqət yoxdur. Məndə o ləyaqət yoxdur.